Hökumətin üzvləri var ki, telefonları götürmürlər. Heç olmasa deputat statusu haqqında qanunu oxumurlar. Oxumurlar ki, bütün vəzifəli şəxslər dərhal bütün sorğulara, müraciətlərə hamısına cavab verməlidirlər. Ancaq siz təsəvvür edin, cənab baş nazir, sizin elə nazirlər, elə xidmət sahələri var ki, nəinki nazirlə, nazir mavinlə danışmaq olmur. Nəinki onların bir işçiləri ilə əlaqə saxlamaq olmur. Hətta bizim rəsmi cavablarımıza heç mavin də cavab vermir. İdarə rəisi, bəzən şöbə müdürü mavini səviyyəsində bizə cavab verirlər. Bu da ali dövlət hakimiyyəti orqanının işçisinə olan hörmətdir. Belə olarmı? Və ona görə də mən bəlkə onlar təzdən əvvəllərdə qaldırdığım məsələləri mən təkrar tezlərdən təkrar eləmək istəyirəm ki, bəlkə özləri sahələr özə qeyd eləyələr. Burada 21-ci ilin hesabatındakı deməli o keçən il çıxışımla bağlı bir o deyilib ki, axı dolarlar indi yenə qalıb gələn 23-cü ilə ümid edəyək nə olar? İllər nə ilə keçir? Bəlkə 23-cü ildə axı dolarlar işə düşə. Və yaxud burada deyək ki, tarif şurasından bağlı qaldırdığıma cavab var ki, sanki elə vəziyyətin yaxşılaşdırılması üçün bu tarif şurası bu qiymət dəyişmələrini aparır. Və eyni zamanda mən başqa müsbət Respublika ilə bağlı da məsələ deməkdir. Maliyyə Amnistiyasından burada danışdı. Antisosial qanunun layihəsinin hazırlanması haqqında mən məmnuniyyət keçirirəm bundan. Tək alınsın, köçsünlər inşallah Qarabağ qaydanda imkan olanlara öz evlərinin orada şərait yaratmaq lazımdır. Bələdiyyələrə kredit ayırmaq lazımdır. Ayaq üstə dura bilsinlər onlar. Bundan sonra Nazirlər Soveti mən xahiş edirəm ki, məktəblərə şəhid adlarını verə bilmirik. Nazirlər Kabineti dəyişikliyi yerə ordenlə həm bu yerli icra hakimiyyətlərinə imkan olsun ki, bu adlar verilsin, həm də ki, digər məsələlər həll olunsun ki, imkan verilsin. Biz indi Qarabağda özəlləşmə məsələlərinə rast gələcəyik. Ona görə də keçmişdə özəlləşmə məsələlərində olan səhvlərdən nəticə çıxarmalıyıq. Respublika üzrə təkliflərimdən biri də budur ki, əmək haqqı və pensiya artılan zaman 1500 manatdan yuxarı əmək haqqı alanlara deyil, 1000 manatdan yuxarı pensiya alanlara deyil, aşağı insanlara artırılsın. Bəlkə də birinin hesabına 10 dənə aşağı pensiya alanını artırmaq olar və minimum əmək haqqının miqdarı da arta bilər. Və Axus üzrə də məcburam ki, tez-tez məsələləri deyim. Axus İsmaili üzrə, Ağabəyli, Axundlu, Məlik Sobanlı, Qəşət, telefon, internet yoxdur. Suraxanı, Göydəyləyli, Bizo, Sanqalanda, İşaq Dirəliyə çörüyüb. Bizo, Ləngəbiz, İlxıçıda örüş yoxdur. Qaraqoyunlu, Səfərbinə, Köz və digərlərdə deməli, hətta Qaraqoyunlu, Ərəbuşaq digər yollarda yol da yoxdur. Bilmirik, heç olmasa olaraq üzrə getməyə bizim üzümüz olsun getməyə. Mən xahiş edirəm, indi onlardan necə biz gedib görüşək? 7 ildir mən deyirəm ki, qaldırıq məsələ həll olunacaq. Heç bir dəfə də həll olunmur. Heç olmasa gedirəm, hüzurda oturub elə onların yanında. Ondan sonra kəndlərdə həkim çatışmır, xarici dil müəllimi çatışmır.